Həyat keyfiyyətinə təsir edən çox önəmli faktor. Bu dəfə Yaşamaq Gözəldir proqramında ağız və diş sağlamlığı haqqında, eyni zamanda dental implantlar haqqında danışacaq. Bizi izləməyi unutmayın. Live Bonadaya Hospitalın mütəxəssisləri ilə sağlamlığınızın qeydinə qalın. Olsun, ayrı izleyicileri, Yaşama Gözəldir efirinə başlayır. Bugün efirimizdə implantlardan danışacağıq. Bugün artıq demək olar ki, insanlar alışıb implantların səhiyyə gəlməsinə və artıq istifadə edən yetəri qədər insanlar var. Ətrafımızdakıların implantdan istifadə etdiyini görürük, amma suallar yenə də bitmir. Və implantla bağlı tamaşaçımızın hər hansı bir sualı olarsa, ekranda gördüyünüz nömrələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Vaxt itirmədən doktorumuza təqdim edirəm, müzakirəmizə başlayırıq. Uzman implantolog, həkim Kamran Məmmədov 1990-cı ildə Bakıda anadan olub. 1996-2007-ci illər arasında Bakıda orta məktəb təhsili, 2007-2012-ci illərdə Azərbaycan Tibb Universiteti Stomatologiya Fakültəsində ali tibb təhsili və 2012-2017-ci illər arasında Almaniyanın Münhen şəhərində Ludwig Maximilians Universitetinin ağız və üz-çənə cərrahiyyəsi klinikasında oral cərrahiyyə uzmanlığı təhsili alıb. 2017-ci ildə oral cərrahiyyə uzmanı dərəcəsinə layiq görülüb. 2014-cü ildə Münhen şəhərində 3D dental diagnostika üzrə, 2015-ci ildə Münhen şəhərində dental rentgenologiya üzrə, 2015-ci ildə Rosenheim şəhərində dental sedasiya üzrə, 2016-cı ildə isə Nürnberg şəhərində paradontologiya üzrə sertifikatlaşdırılıb. 2020-ci ildə Ludwig Maximilians Universitetinin ağız və üz-çənə cərrahiyyəsi klinikasında tibb üzrə fəlsəfə doktoru elmi dərəcəsini alıb. Almaniya Oral Cərrahlar Birliyinin, Bavariya Diş Həkimləri Birliyinin, Almaniya Diş Həkimləri Birliyinin, Almaniya İmplantologiya Cəmiyyətinin, Almaniya Paradontologiya Cəmiyyətinin, Almaniya Estetik Diş Həkimliyi Cəmiyyətinin, Almaniya Ağız və Üz-Çənə Cərrahiyyəsi Cəmiyyətinin üzvüdür. 2019-cu ildən etibarən Live Bonadaya xəstəxanasında fəaliyyətini davam etdirir. Doktor, xoş gəldiniz. Salam, hər vaxtınız xeyir olsun. Doktor, biz bugün implantlardan danışacağıq. İmplantlar artıq haradasa insanların qəbul etdiyi bir mövzudur, amma suallar hələ bitməyib, ağlımızda suallar çoxdur. Gəlin öncə oradan başlayaq ki, insanın dişsiz qalması ona zərərdirmi? İnsanın dişsiz qalması əlbəttə ki, onun üçün ciddi bir zərərdir. Dişsizlik məsələsi əslində düşünülənin əksinə olduqca ciddi bir mövzudur. Bizdə insanlar bəzən dişsizliyi o qədər də ciddi bir problem kimi qəbul etmir, ta ki, dişlərin ciddi bir hissəsi itirilənə qədər və ya tamamilə itirilənə qədər və onlar çıxan protezlərə məhkum olana qədər. O vaxta qədər çox zaman insanlar bunu çox da dərk edə bilmirlər. Amma dişsizliyin insan bədənində yaratdığı çox ciddi dəyişikliklər vardır ki, bu özünü həm, belə deyək, vizual olaraq göstərə bilər. Bu, əlbəttə ki, çox sadədir, estetik çatışmazlıq deyə bilərik. Və funksional problem, bu, gicgah çənə oynağı, üst çənə nahiyyəsindəki çeynəmə əzələləri, hətta boyun fəqərələri və onun ətrafında yerləşən əzələlər, bunların hər birinin funksiyasında müəyyən dəyişikliklər və çatışmazlıqlar şəklində özünü göstərir. Eyni zamanda həzm sistemində müəyyən problemlərin yaranmasına gətirib çıxara bilir. Yəni, bu kimi biz bunu daha da artıra bilərik bu sıranı. Yəni, çatışmazlıqlarını yetəri qədər sadalaya bilərik. Bəli, yetəri qədər sadalaya bilərik. Dişsizliyin bu tam olaraq da çənənin hansı bölgəsində olmasına, orada neçə dişin olmamasına bağlıdır. Hətta belə bir məsələni sizə qeyd edim. Bunu mən düşünürəm ki, bu sahədə olan insanların hamısı bilirlər. Hər hansı bir bölgədə diş itirilirsə və uzun müddət ərzində orada əvəzləmə prosesi getmirsə, müalicə aparılmırsa, bu zaman bədənin kompensator imkanları var. Yəni, digər qonşu dişlər həmin o boşluğu bir şəkildə doldurmağa çalışırlar. Qonşu dişlərin ikincili deformasiyaları baş verir. Yəni, deyək ki, qüsur yuxarı çənədədirsə, aşağı çənədəki onun qonşu dişi yuxarıya doğru uzanmağa başlayır və yaxud əksinə. Eyni zamanda öndə yerləşən dişin arxaya, arxadakı dişin isə önə doğru əyilmələri
baş verir. Bu da istər istəməz müəyyən bir zaman sonra gicgah çana oynağında müəyyən problemlərin yaranmasına, xroniki ağrıların üz nahiyəsində, üz çənə nahiyəsində xroniki ağrıların yaranmasına səbəb olacaq faktorlardan biridir. Əslində doktor bu sualı sizə verəcəydim, qabaqladınız məni. Deməli ki, çünki belə insanlar çoxdur aramızda. Məsələn, arxa dişdən daha çox o çeynəmə dişlərində adətən insanlar bir və iki dişi itirirlər, kök dişlər dediyimiz və onu bərpa eləmirlər. Gözləyirlər ki, tam olaraq tökülsün həmin nahiyə ya da yuxarıdan ya da aşağıdan fərqi yoxdur. Gözləyirlər, yəni əməlli başlı da yəni çünki bir zaman keçir. Estetik bir problem yaşamırlar görünür ona görə. Yəqin ki, çünki ön bölgədə olan ciddi məsələdir. O çox ciddi məsələdir. Sizə mən belə deyim, ön bölgədə yerləşən dişlər nə qədər estetik olaraq bizim üçün önəmli olsa da, nitq funksiyasında çox önəmli yer tutsalar da, çeynəmə prosesində əsas rol əlbəttə ki, böyük və kiçik yazı dişlərə düşür. Bəli. Xüsusilə də böyük yazı dişlərə. Və bu böyük yazı dişlərdən, məsələn, 6-cı diş dediyimiz bu ilk çıxan dişlərdəndir. Daim ilk dəyişən də daimi dişlərdəndir və ona görə də əksər hallarda bunlar çox erkən digər dişlərlə müqayisədə daha erkən sıradan çıxa bilirlər, çürüyə məruz qala bilirlər. Çünki daha uzun istismar müddətləri var. Daha digərlərindən daha erkən çıxdıqları üçün daha uzun müddət ağızda olurlar. Ona görə də çox tez-tez bu dişlər sıradan çıxa bilir. Və insanlar əgər bu dişi vaxtında əvəz eləməsələr, bu zaman ciddi problemlərlə qarşılaşa bilirlər. Ən azından çeynəmə effekti istənilən səviyyədə olmur və ya ümumiyyətlə çeynəyə bilmirlər. Doktor, insanlarda bir diş düşübsə, bugün bir implantolog mütəxəssis olaraq, onlara məsələn qapaqlarımı məsləhət görərdiniz ki, zamanda məsələn qızıl qapaqlar falan daha məşhur idi. Artıq bugün demək olar heç kəs istifadə eləmir. Yoxsa implantın yerləşdirilməsi mi önəmlidir? Valla, burada yanaşmalar fərqli ola bilər. Birincisi, onu bildirim ki, körpü və körpüyə bənzər, belə deyək, konstruksiyalarda o sahədə də müəyyən inkişaf prosesi var. Əlbəttə ki, daha əvvəl başqa materiallar istifadə olunurdu. İndi xüsusilə bu materialların tətbiqi təkmilləşdikcə, eyni zamanda metodlar təkmilləşdikcə, məsələn, daha az yonumla hazırda belə deyək, konstruksiyalar hazırlana bilir, estetik tələbat daha yüksək səviyyədə ödənə bilir və s. Amma körpülərin ən başlıca çatışmazlığı nədən ibarətdir? Bir itirilmiş diş misalında bunu deyəcəm. Bir itirilmiş dişin bərpası üçün ən azı iki dişi siz yonmalısınız. Bu zaman o nə deməkdir? Siz bir dişi itirdiyinizə görə iki günahı olmayan diş belə deyək, yonulmaya məruz qalır. Bəli, sağlamlığını çünki siz onun üzərinə müəyyən qapaq salırsınız və o qapağın müəyyən qalınlığı var. Siz onu yonmasanız, o həmin hissəyə daxil edildikdə olduqca böyük bir ölçülü bir diş olacaqdır. Ona görə siz müəyyən bir miqdar toxuma diş üzərindən götürməlisiniz. Bu da ən yaxşı halda da olsa müəyyən bir zaman sonra dişin sıradan çıxması üçün bir şərait yarada bilər. Bir də gigiyenik məsələ var. Siz körpüyə bənzər konstruksiyanı ideal təmizləməniz çox çətindir. Çünki o dişlərin üzərinə sementlə, xüsusi yapışdırıcılarla möhkəm yapışdırılır və qida qalıqlarının təmizlənməsi ideal olmadıqda sizi xəbəriniz olmadan onun altında bəlli bir zaman sonra çürümə baş verəcəkdir. İmplantlarda isə məsələ daha fərqlidir. Yenə bir diş misalında göstərəcəm. Bir diş itirilibsə, sizin qonşu dişlərinə heç bir işiniz yoxdur. Həmin bölgədə sümük miqdarına baxırsınız, yumşaq toxuma miqdarına baxırsınız. Həmin bölgəyə süni diş kökü kimi qəbul edirik biz implantları. Çənə sümüyünə daxil edirsiniz və sonra onun üzərinə qapaq hazırlayırsınız. Yəni, itirilmiş dişin özünü də bir tək köməkçi vasitə ilə əvəz edirsiniz. Qonşu dişləri bura siz cəlb etmirsiniz. Həm də ki, burada bir məsələ var. Körpüyə bənzər konstruksiyalarda belə deyək, siz çeynəmə yükünü qonşu dişlərə verirsiniz. Dişin itirildiyi bölgəyə çeynəmə yükü düşmür. Bizdə belə bir mexanizm var. Biz bunu bilirik ki, sümük üzərinə, çənə sümüyü üzərinə əgər çeynəmə yükü ötürülmürsə, həmin hissədə sümük sorulur. Yavaş-yavaş itirilə-itirilə gedir. Atrofiyaya gedir. Nəyə görə? Çünki həmin hissədə çeynəmə yükü ötürülmür, həmin hissədə sümük miqdarının qalın olmasına ehtiyac yoxdur. Amma implantlar birbaşa dişlərdə olduğu kimi çeynəmə yükünü sümüyü ötürdüyünə görə bura biz pozitiv mənada bəli, sümük orada saxlanılır. Ona görə də bu baxımdan da sümüyün qorunması, toxumanın qorunması baxımından da bu metod hal-hazırda əlimizdə olan ən ideal metoddur. Əslində elə almaq istədiyim cavab sizdən bu idi ki, sümüyün qorunması məsələsi. Elə bunun üzərinə gələcəm. Çünki insanlar var ki, məsələn, bəzən maddiyyata bunu bağlayırlar, bəzən də yəni müəyyən səbəblər olur ki, tam olaraq dişdə belə deyək, implantlar yerləşdirilmir və olur qapaqlardan, bildiyimiz protezlərdən istifadə edirlər və zamanla damaq çəkilir. Buna zəhmət olmasa toxunardınız. Məsələn, insan
Neçə müddət artıq o protezləri istifadə edəndən sonra implantə yerləşdirə bilməyəcək? Ya da implant düşünürsə protezə getməyə dəyərmi? Valla belə deyim, çıxan protez konstruksiyaları, bura siz hissəvi və ya tam ola bilir, çıxan protezlər, bəli, belə deyək, bunlar istifadə baxımından çox uzun illərdir istifadə olunan köməkçi vasitələrdir, amma həyat keyfiyyətini ciddi şəkildə neqativ yöndən etkiləyən konstruksiyalardır. Bəli. Və biz bildiyimiz kimi, bu artıq bilinən bir şeydir ki, çıxan protez konstruksiyaları çənə sümüyündəki sorulmanı, atrofiyanı sürətləndirir. Ən sadəsi ona görə ki, çeynəmə yükü fizyolojik olaraq, yəni normalda olması gərəkən kimi ötürülmür. Sadəcə olaraq, belə deyək, diş sırası harada yerləşirdisə, o hissədə yerləşən çənə sümüyü üzərinə total bir şəkildə baskı nəticəsində, belə deyək, qonşu toxumalara istinad edərək bu çeynəmə funksiyası bir şəkildə icra olunur. Eyni zamanda da sıxma nəticəsində qidalanma istənilən səviyyədə olmur. Ona görə də yenə toxuma qidalanma problemlər yaranır. Dad bilmədə problem yaranır əlbəttə nəyə görə? Çünkü tam damağı tutduğu tam damağı tutur. Bəli. Sizin orada fiksasiya edə biləcəyiniz hər hansı bir şey yoxdur. Sadəcə köməkçi bölgələrdən siz sahəni tutmaqla müəyyən bir sorucu effekt əldə etməyə çalışırsınız və bu şəkildə belə deyək də müalicəni başa çatdırırsınız. Amma bu da dediyim kimi istənilən səviyyədə olmur. Bəzən pasiyentlərin bundan başqa alternativi olmur təəssüf ki, o zaman bir şəkildə bununla yaşamağa məhkum olurlar. Amma əgər alternativ varsa, mən düşünürəm ki, alternativlərdən faydalanmaq hər şey, hər durumda pasiyent üçün daha yaxşıdır. Doktor, bugün implantı yerləşdirə bilməyəcəyiniz pasiyent qrupu varmı? Təbii ki, belə bir, ümumiyyətlə, pasiyent seleksiyası burada çox önəmlidir. Biz hər kəsə istisnasız implantasiya edə bilmərik. Aydındır. Anamnezin toplanması çox önəmlidir. Mən sizə bir neçə misal deyəcəm. Bu cəmiyyətdə də ki, insanlar arasında da çox geniş yayılıb təəssüf ki, bu məsələlər. Ona görə mən bunu demək istəyirəm. Məsələn, aktiv onkoloji müalicə alan pasiyentlər. Aktiv kimyoterapiya varsa və ya immunoterapiya varsa, mən tövsiyə etməzdim. Ən azından kimyoterapiyanın bitməsi və o istifadə olunan dərmanların bədəndə müəyyən aktivlik müddəti var. O müddət başa çatana qədər ən azından gözləmək, sonra isə vəziyyəti dəyərləndirmək lazımdır. Bisfosfonat deyilən dərman qrupu var. Bunlar həm osteoporozun müalicəsində geniş istifadə olunur, həm sümük metastazlarının. Onlarda xüsusi diqqətli olmaq lazımdır. Düzdür, onların növləri var və verilmə qaydası və sxeminə görə müəyyən yanaşmalar fərqlidir. Amma bisfosfonat varsa artıq məsələyə biraz daha ciddi baxmaq lazımdır. Ağıllı dərmanlarla müalicə alan pasiyentlər. Bundan başqa, əgər deyək ki, şəkər xəstəliyi, biz ətrafımızdakı insanların ciddi bir qismi ona məruz qalıb. Bəzi insanlar bunu çox ciddi şəkildə riayət edirlər, nəzarət edirlər. O pasiyentlərdə çox zaman problem olmur. Biz rahat icra edə bilirik. Amma əgər şəkər nəzarətsizdirsə, bu zaman həm biz ona implant edə bilmərik, edə bilərik, amma onun sağalma məsələsi sualdır. Həm də o pasiyent onu bilməlidir ki, ümumi orqanizm üçün zərərdir. Tək söhbət burada dişdən, implantdan getmir. Ümumi orqanizmi ciddi təhlükədə saxlayır. Bundan başqa şua terapiyası olan pasiyentlər baş boyun nahiyəsində varsa, bu zaman çox diqqətli olmaq lazımdır. Bu kimi bir çox başqa məsələlər. Bütün hallarda dediyim kimi seleksiya önəmlidir. Hər pasiyentə fərdi baxılmalıdır və ən uyğun variant nədirsə alternativlərlə birlikdə dəyərləndirilib sonda qərar verilməlidir. Çox mu uzun müddətlidir implant yerləşdirilməsi? Çox mu zaman alır? Bu istiqamətdə ciddi bir sıçrayış var mən deyərdim. Bir neçə illər əvvəl, bir neçə dediyim bu daha uzun bir müddət əvvəl, implantların tətbiqi daha uzun bir müddət tələb edirdi. Necə? İnsanlar əvvəlcə dişlərini çəkdirirdilər, sonra sağalmanı gözləyib, implant planlanması və implantın sağalması üçün də bəzən 4-6 ay və ya daha artıq müddət gözləyirdilər. Amma implantların istər öz-özlüyündə morfoloji olaraq quruluşlarının dəyişməsi, sətinin hazırlanma texnologiyalarının dəyişməsi, müxtəlif dizaynlarda implantların tətbiqi və bu sahədə tədqiqatların ciddi şəkildə artması və uğurlu nəticələr fonunda biz dental implantların və onlarla müalicəni olduqca sürətli icra edə bilirik. Məsələn, mən öz təcrübəmdən deyə bilərəm ki, mən son neçə illərdə artıq diş çəkiləndən sonra sağalmanı gözləmirəm. Diş çəkimi ilə implant eyni seansda icra olunur. Buna biz dərhal implantasiya deyirik. Yəni, diş çəkilir, şərt deyil ki, diş çəkilən yerə. O planlamaya uyğun olaraq həm diş çəkilən bölgəyə və ya qonşu bölgəyə də ola bilər. Bir seansda bir belə deyək, yerli anesteziyanın
tətbiqiyle onu icra eləyə bilirik. Hətta və hətta bəzi pasientlerde biz nəinki implantı tətbiq edirik, hətta eyni gün bir neçə saat içərisində diş konstruksiyasında onun üzərinə bağlaya bilirik. Tək dişdə də ola bilər, bu deyək ki, ön bölgədə xüsusilə də bu qəzalarda və ya bu və ya digər travmalarda çox önəmlidir. Eyni zamanda da tam dişsiz pasientlərdə. Məsələn, buna çox zaman insanlar təəccüblənirlər, amma həqiqətən də belədir. Tam dişsiz pasientlərə 1-3 gün arası bir müddətdə həm dental implantlar yerləşdirilib, həm də üzərinə çıxmayan diş salınır. Biz bunu artıq uzun müddətdir ki, çox uğurla tətbiq edirik və həqiqətən də çox yaxşı nəticələr əldə olunur. Nə gözəl, çünki mən implant dişlər qoyduran insanları görmüşəm ki, nə qədər bu müddət keçir, nə vaxt baxırsınız, həkimdəyəm, həkimdəyəm, adam yəni həkimsiz qala bilmir, nə vaxt baxırsınız, stomatoloqun yanındadır və bu proses gedir. Demək ki, burada da artıq sürətlənmə var, insanlar daha tez bunu icra eləyə bilərlər. Çünki bu sosial olan, iş adamları olan insanlar üçün o qədər əlverişli bir məqamdır ki, dediyiniz. Yeri gəlmişkən müraciət etmək istəyən tamaşaçılarımız üçün ekrandakı nömrələri xatırladım. Götürməyi unutmayın. Daha tez implantların yerləşdirilməsi üçün müraciət eləyə bilərsiniz. Bugün demək olar ki, müasir insanların çoxunun problemiydi bu. Artıq bu da həll olunur. Bir də doktor, soruşmaq istəyirəm sizdən bu köbut deyəcəm, semetləmə deyirsiniz ya da sümüyün köçürülməsi, çünki bəzən damaq tamamilə çəkilir və siz ora əlavələr verirsiniz. Bu necə olur, kim tərəfindən aparılır, nə zaman ehtiyacı var, kimlərə ehtiyacı var? Siz toxunduğunuz mövzu sümük augmentasiyası dediyimiz sümük artırma əməliyyatları. Burada çox fərqli metodlar var. Siz burada pasientin öz sümüyündən istifadə edə bilərsiniz. Buraya çənənin müəyyən bölgələrindən alınmış sümük çipsi dediyimiz sümük qırıntıları və yaxud sümük blokları şəklində bunu əldə edə bilərsiniz. Və yaxud hazır şəkildə bizə təqdim olunan fabrik üsulu hazırlanmış. Süni mi? Bunlar tam süni deyildir. Bunlar adətən heyvan mənşəli, məsələn, inək sümüyündən alınır. Bəli, düzdür, o materialların heç birində üzvi bir hissə qalmır. Onların üzvi hissəsi tamamilə xaric olunur. Sadəcə, işlənir. Bəli, sadəcə qeyri-üzvi hissəsi, karkas rolunu oynayacaq bizə hissəsi təqdim olunur ki, bu da tam şəkildə təhlükəsizdir və hər hansı bir xəstəliyin keçmə ehtimalı burada sıfıra bərabərdir və bu istiqamətdə də ciddi tədqiqatlar var və tədqiqat nəticələrində də görünür ki, burada heç bir problemə sürtkidir, yoxdur, ümumiyyətlə yoxdur. Bu sümüklə vasitələrlə istifadə oluna bilər. Siz dediyiniz süni vasitələr də mövcuddur, amma o ilkin dövrlərdə çox istifadə olunurdu. İmplantasiyanın ilk başlanğıcında dövrlərdə çox istifadə olunurdu. Sonradan artıq alternativlər artdıqca bunların istifadəsi o qədər də çox öz yerini tuta bilmədi. O ki, qaldı hansı pasientdə, hansı metodun tətbiqində bu çox fərdidir. Bu asıldır pasientin qalan sümük miqdarı nədir, biz həmin pasientdə nə planlaşdırırıq və bizim edəcəyimiz bu sümük əlavəsi, sümük artırması prosesi pasientə daha çox xeyir mi verəcək, yoxsa daha çox zərər mi verəcək? Aydındır. Burada bunu əlbəttə gözünə baxırıq. Bəli, çünki bəzən mənim də rastıma çıxır, bəzən həqiqətən də ehtiyac olmadığı təqdirdə də çox ciddi pasienti incidən belə deyək, həm vaxt olaraq... Çünki bu artıq mərhələli şəkildə ciddi əməliyyatlar deməkdir. Əlbəttə, həm də maddi olaraq, həm zaman olaraq. Hansı ki, siz bunu fərqli alternativlərlə edə bilərsiniz. Məsələn, hazırda ciddi şəkildə ölçüsü kiçildilmiş implantlar var. Bu implantların tətbiqi də, ya şəxsən mən özüm neçə illərdə artıq bundan istifadə edirəm, çox yaxşı nəticə əldə etmək olur. Yəni, şərt deyil ki, siz ciddi bir sümük augmentasiyasına gedəsiniz. Siz alternativiniz olaraq bu kiçik ölçülü implantlardan faydalana bilərsiniz. Bu sizi ciddi şəkildə, həm sizi, həm də pasienti ciddi şəkildə rahatlatan bir alternativdir. Amma bu o deməkdir ki, sümük augmentasiyası tamamilə aktual deyil, əlbəttə ki, yox. Bizim sadəcə olaraq bunun minimal invaziv dediyimiz pasientə mümkün qədər az travma verərək icrası metodları var və çox istifadə olunur. Yəni, və istifadə olunmalıdır da. Doktor, məsələn, bir insan belə bir sümük köçürməsi əməliyyatı keçirəcəksə, buna zəhmət olmasa bir qədər detallarını vurğulayasınız. Kimə yaş, məsələn, məhdudiyyəti varmı? Məsələn, bir 70 yaşlı insana bunu etmək rahatdırmı? Bunları da vurğulayın. Valla, yaş məsələsi burada elə ciddi rol oynamır. Mən bu çox verilən suallardandır. Pasientlər, məsələn, müraciət edilir, mənim 80 yaşım var, mən implant etdirə bilərəm və s. Nəzərə alsaq ki, dişsizlik adətən yüksək yaş qrupunda
olan bir prosesdir. Və adətən də ən çox bu müalicədən fayda görənlər orta yaşın üzəri pasiyent qrupudur. Burada heç bir məhdudiyyətlə söhbət gedə bilməz. Yetər ki, sizin sağlamlıq durumunuz yerində olsun. Bayaq sadaladığım və o kimi bəzi önəmli məsələlər var. Bunlar əgər sizdə yoxdursa, sizin yaşınız sizin üçün heç bir zaman məhdudiyyət deyil. Hətta bunun əksinə, sizin həyat keyfiyyətinizi ciddi şəkildə yaxşılaşdıran bir vasitədir. Amma biz bunu aşağı yaş qrupuna aid edə bilmərik. Aşağı yaş qrupunda burada ciddi bir sərhət vardır. Pasiyentin çənəsi, çənə sümüyü, üst çənə bölgəsi formalaşmış olmalıdır. Yəni siz çox erkən yaşda, yeniyetmə yaşında heç kimə implant etməməlisiniz. Çünki bu daha əvvəl də bir belə deyək, ədəbiyyatda da özünü göstərmiş bir uğursuz nəticələri gətirib çıxara bilər. Belə deyək, implant bir nöqtəyə yerləşdirilir. Çənə inkişafı davam edir, amma implant onu belə izləyə bilmir. Ona görə də sonradan həmin implantın pozisiyası dəyişir, yeri dəyişir. Çünki inkişaf davam etsə də o sizin tətbiq etdiyiniz o süni diş kökü öz yerində qalmaqdadır və ona görə də bu sonrasında ciddi problem yarada bilər. O zaman minimum yaş neçədir? Minimum yaş mən belə deyərdim 18 yaş və üzəri rahat bir şəkildə edə bilər. Artıq sümüklər nisbətən formalaşmalıdır. Bəli, formalaşmış olmalıdır ki, siz bunu edə biləsiniz. Sonrasında bəli, belə ola bilər ki, məsələn, frontal diş travması çox tez-tez olur. Bəli. Bu və ya digər şəkildə travma alır pasiyent və onu mümkün qədər tez əvəz etmək istəyir. Yaşı isə hələ 15-dir, 16-dır. Bəli. O nə etməlidir? O zaman keçici vasitələrlə. Keçici vasitələrlə. Müvəqqəti vasitələr var. Təbii ki, var. Müxtəlif alternativlər var. Hətta qonşu dişləri yonmaq belə gərəkli deyil bunun üçün. Siz bir müddəti geridə qoyursunuz və daha sonra rahat bir şəkildə həmin... İdarə etmək üçün mümkündür bir şeydir. Çünki niyə sual verdim? Doktor, bəzən anadan gəlmə, bəzi üst çənə anomaliyalarının özündə də olur ki, diş formalaşmır, bəzilərində folikul qaldığı üçün formalaşır, bəzilərində formalaşmır. Ona görə bu sual verdim ki, məsələn, lap uşaq da ola bilər, yeniyetmə, gənc də ola bilər, yəni diş bir yəni yerində olmalıdır. Çünki həm də elə bir nahiyədir ki, özünü təsdiqində də bir təqdimatında da bir problem yaradır. Uşaqlarda adətən belə problemlərə daha çox diqqət ayırmaq lazımdır. Çünki onlar böyüdükcə kamilləşir, özünü təsdiq yaşı gəlir və belə bir görünüşün olmağına həm də yeniyetmə özünə qarşı çox tənqid olur axı. Yəni valideynlər buna görə çox həssas olmalıdır və mütləq mütəxəssisə müraciət etməlidir və mütəxəssisimiz də deyir ki, mümkündür. Yəni alternativlərdən istifadə edə bilərik. Doktor, bir də mən osteoporoza toxunmaq istəyirəm. Çox təəssüflər olsun ki, bu gün osteoporozdan əziyyət çəkən yetər sayda insanlar var. Hətta bunlar daha gənc yaşlarda başlayıb, məsələn 36-da, 40-da eşitmişəm insanlar ki, osteoporozdan əziyyət çəkir. Belə bir insanlarda diş problemləri yaranarsa, onlara necə müdaxilə edirsiniz? Osteoporozla əziyyət çəkən, xanımlarda bu daha çox görünür və bizə də müraciət edən pasiyentlərin ciddi bir hissəsində var. Müalicəsi alan pasiyentlərdə, onda da müəyyən bir zaman limiti vardır. Kəskin dönəm mi deyək? Yox, orada belə deyək, bədəndə onlar sümükdə toplanan dərmanlardır və uzun müddətli təsir effektində sahibdirlər. Şərti olaraq ilk 3 il. Əgər bu tablet şəklində qəbul edirsə bu qısa müddət deyil. Hə, bəli. Həmin dönəmdə risk olsa da o qədər də yüksək deyil. Xüsusi tədbirlər görərək siz implantasiya edə bilərsiniz. Şəxsən öz təcrübəmdə də mən etmişəm 2 il, il yarım, 3 ilə qədər tablet şəklində qəbul edən pasiyentlərdə bu əməliyyatları icra etmişik. Əlbəttə ki, çox ciddi nəzarət, xüsusi şərtlər daxilində siz bunu etməlisiniz. Amma bu mümkündür. Heç bir problem yoxdur. Amma 3 ili keçirsə, belə deyək, osteoporoz müalicəsi, bisfosfonatla 3 ili keçirsə, bu zaman biraz yanaşma kritikləşir. Bu zaman artıq alternativləri də ciddi şəkildə bir dəyərləndirmək lazımdır. Ümumi stomatoloji müalicədə ümumiyyətlə burada hər hansısa bir məhdudiyyət yoxdur. Lap 10 ildə əgər siz sümüyə invaziya edən, yəni sümüyü zədələyən hər hansı bir prosedur etmirsinizsə, sizin normal qaydada müalicəniz davam etməlidir. Amma diş çəkimi olsun və yaxud implantasiya olsun və ya ən sadəsi, məsələn, deyək siz protez hazırlamışsınız, bir şəkildə pasiyent protez arzulayıbdır. Onun müəyyən bəzi hallarda çənə sümüyündə müəyyən yerləri lor dildə desək döyür həmin yeri. Onda belə diqqətli olmalısınız. Şəxsən mənim öz təcrübəmdə olubdur ki, pasiyent uzun müddət stomatoloqa müraciət edib, protez məni incidir deyə baxılıb, heç bir şey yoxdur, hər şey qaydasında deyilib. Nəticədə aşkara çıxıb ki, çənədə nekroz başlayıbdır. Çünki protez bəlli bir nöqtəni bir müddət döydükdən sonra
bu ister istemez bakteriyaların sümüğe yolunu açılır. Ve neticede de ve bu sümük nekrozu da çok zaman özünü ağrıyla bir üzere vermeyen bir prosesdir. Siz bir de bakırsınız ki artık çenede ciddi bir nekrozlaşmış sahe var ve ekser hallarda da şikayet yalnız o zaman meydana çıkır ki yumuşak toxmalarda yanaşı bir abses, yanaşı bir iltihabi proses baş verir ve bu patient incidir. Ona göre de biz bisfosfonatlı hastalara dikkatli olmak lazımdır ve patient özü de bunu bilmelidir. Yani çok zaman olur biz patientten soruşuruq hansısa bir derman kabul edirsiniz mi deyə. Çox zaman olar ya onu unudurlar və yaxud bunu yanlış bildirirlər. Valla gizlədirlər, amma onu tam deyə bilmərəm. Çox zaman unudurlar. Amma bəzən biz deyək ki, onun müalicə həkimi ilə əlaqə saxlayanda məlum olur ki, yox. Həqiqətən də, məsələn, qan durulducu dərman istifadə edir, bəli. Ehtiyat etməli olduğumuz dərmanlar qəbul edir. Ümumiyyətlə, buna diqqətli olmaqda fayda vardır. Nə qədər diqqətli olsaq, o qədər ağırlaşmadan yayınarıq. Bir də doktor, orqanizmin bəzi sistem xəstəlikləri var ki, daim iltihab törədir. Məsələn, reumatoloji xəstəliklər olsun. Yəni bu qəbildən olan çox xəstəlikləri saymaq olar ki, yəni iltihabi proses gedir orqanizmdə. Bu sizin işinizi görməyə əngəldirmi? Ciddi bir əngəl təşkil etmir. Əlbəttə ki, belə bir xəstəlik vardırsa hər hansı bir pasiyentdə, o xəstəliyin daim həkim nəzarətində olmağı önəmlidir. Çünki bu istər istəməz bədən ümumi bir vəhdət olaraq düşünülməlidir. Əgər ciddi bir xəstəlik vardırsa, ciddi bir problem vardırsa, bunu başlı başına buraxıb məsələnin estetik tərəfinə və yaxud digər məsələlərə diqqət ayırıb bunu unutmaq olmaz. Önceliklə bədəndə bir sabitliyi təmin etmək lazımdır. Daha sonra isə biz öz işimizi yetəri səviyyədə icra edə bilərik. Xüsusi bir məhdudiyyəti mövcud deyildir. Yəni biz bunu rahat bir şəkildə icra edirik və ümumiyyətlə ədəbiyyatda da belə bir ciddi bir məhdudiyyətdən bəhs edilmir. Nə gözəl. Yəni bu əslində ən azından insanlar üçün sevindirici xəbərdir ki, diş insanın özünü təqdimatıdır. Yəni özümüzü təqdimatımızda diş o qədər önəmlidir ki, hətta nəinki bugün insanlar implantlar haqqında düşünür, hətta daha üst versiyaları axtarırlar, daha gözəlini, məsələn, Hollywood gülüş axtarırlar. Yəni insanlar yəni bu qədərini istəyir. Artıq bu qədər kosmetik tərəfdən çox inkişaf elədi stomatologiya. Bir də doktor zamanla belə bir ifadə var ki, yaşla insanın damağı çəkilər. Yəni istərsəməz ağız və dodaq quruluşu dəyişər. Burada da dediyiniz üsullar keçərlidirmi, yoxsa burada başqa bir yanaşmalar edirsiniz? Ümumiyyətlə çənə sümüyünün normada da illik itirilmə miqdarı var. Bu bilinən bir şeydir. Hər il çox az miqdarda, cüzi miqdarda olsa da hər birimiz sümük miqdarında itiririk. Və bu da uzun bir illərin sonunda təbii ki müəyyən bir miqdara çatır və müəyyən dəyişikliklərə səbəb olur. Bu təqribən hansı yaşlar əhatə edir? Valla burada siz konkret olaraq bir rəqəm göstərə bilməzsiniz. Məsələn, mən 35-in üzəri, 40-ın üzəri işitmişəm ki, yəni artıq ciddi olaraq görünür. Orada başqa məsələlər olur çox vaxt. Orada əksər hallarda diş əti xəstəliyinə bağlı olaraq intensiv sümük itkisi. Bu rast gəlinir. Xüsusilə qadınlarda bu daha çox olur, amma kişilərdə də çox tez-tez rast gəlinir. Ölkəmizdə isə müalicəsi çox təəssüf ki, son illərə qədər yanlış aparılan bir müalicə, bir xəstəliyidir. Diş əti xəstəliyi çox agresiv gedə bilir bəzən. Agresiv gedişat bəzən qısa müddətdə özünü göstərsə də, bəzən illər ərzində özünü göstərir. Yəni, pasiyentlər gənc yaşda dişləri öz-özlüyündə sağlam olsa belə, sümük toxumasının itirilməsi fonunda laxlayırlar və yavaş-yavaş tökülməyə başlayırlar. Siz bildirdiyiniz odur. Nəticədə pasiyentlərdə sanki dişlərinin uzanırmış kimi görünməsi, həqiqətən də sümük çəkildiyinə görə dişlər daha çox aşkara çıxır və dişlər uzanır sanki. Deməli, bu müalicə tələb eləyir. Ciddi müalicə tələb eləyir və vaxtında müalicəsi doğru aparılsa, prosesi saxlamaq mümkündür. Və bu xəstəliyin özü də həm şəkərli diabetlə olsun, ürək damar xəstəlikləri olsun, ciddi şəkildə əlaqəsi vardır. Ona görə də sistem xəstəliklərində daha çox görülür. Təbii ki, bunlar bir-biri ilə qarşılıqlı təsirdə olan xəstəliklərdir. Siz bildirdiyiniz bu məsələdir. Yəni diş əti xəstəliyinin məsələsində diqqətli olmaq lazımdır. Yəni erkən yaşda sizin dişləriniz, diş ətləriniz qanıyırsa, intensiv laxlayırlarsa və sizin belə deyək, sümük itkiniz varsa, deməli bir şeylər yolunda getmir. Çünki normalda bəli. Təbii ki, bu şeylər 85 yaşında, 90 yaşında olursa bu çox zaman yəni müəyyən dərəcədə çünki dişlər neçə illərdir istismar dönəmindədirlər.
və sümük istər istəməz bu və ya digər miqdarda sorulmuş olur və bu normal sayıla bilər. Amma bu şey 30-35 yaşında təbii ki olmamalıdır. Aynen. Varsa demək bir şeylər yolunda getmir. Doktor, mən kök dişlər barəsində öyrənmək istəyirəm sizdən. Burada fikirlər bir mənalı deyil. Bəzi insanlar, mütəxəssislər daha doğrusu, kök dişə önəm verir, bəziləri vermir. Ya da tez çəkilməsinə tələsməyin kimi ifadələr var. Hmm. Sizdən bunu öyrənmək istəyərdik. Ağız dişlərini siz qeyd edirsiniz. Çeynəmə dişləri. Ağıl dişləri. Valla ağıl dişlərinə yanaşma biraz individual olaraq aparılmalıdır. Ağıl dişləri ümumiyyətlə bildiyimiz kimi bu rudiment orqanlardandır. Və artıq yəni, yavaş-yavaş sıradan bu təkamül prosesində bunlar nə zamansa sıradan çıxacaq, amma biz bilirik ki, təkamül 3-5 ilə. Və hətta işlə görə çox insanda artıq çıxmır o. O tək tük olur. Atrofiya formasında filan. Tək tük olur ki, bəli, belə deyək, ağıl dişləri mövcud olmur. Və yaxud bəzən nadir hallarda olur ki, 9-cu dişlər, 10-cu dişlər, şəxsən mənim təcrübəmdə bir neçə dəfə qarşıma çıxıb, 10-cu dişi belə var pasientin. Elə hallarda olur. Amma yanaşma fərqlidir. Əgər burada qayda əslində müəyyən qədər belə sadə şəkildə belə izah oluna bilər. Sizin əgər ağıl dişləriniz, digər dişləriniz kimi diş sırasında yerləşirsə, yəni hər hansı bir əyilmə yoxdursa, normal çeynəmə funksiyasını görürsə, hər hansı bir ağrı şikayət vermirsə və siz o dişləri normal təmizləyə bilirsinizsə, o zaman sizin ağıl dişlərinizin çəkilməyə ehtiyacı yoxdur. Amma ağıl dişlərini təmizləyə bilmirsinizsə, daim orada qida qalırsa, bu zaman ağıl dişləri nəinki özü çürüyə bilər, qonşu dişlərinizi də zədələyə bilər, ətraf toxumalarda da abses və ona bənzər iltihabi proseslərə səbəb ola bilər və yaxud da diş sıranızda müəyyən deformasiyaların səbəb olmasına gətirib çıxara bilər. Düzdür, deformasiya məsələsi biraz mübahisəlidir hazırda. Bəzi müəlliflər bunun ona bağlı olduğunu düşünür, bəziləri ilə düşünmür, amma hər halda belə bir versiya kimi bu səsləndirilə bilər. Yəni, ağıl dişinin normalda dəyərləndirilməsi haradasa 18-19 yaşında, hətta belə deyərdim 17 yaşından etibarən ən geci. Yəni, dəyərləndirilməsi aparılmalıdır. Cərrahi olaraq bunlar çəkilsin mi, çəkilməsin mi deyə. İnkişaf etmiş ölkələrdə adətən 17 yaşında artıq bəlli olur. Ağıl dişlərini çəkir, kimi saxlayır. Qərarı verilir. Qərarı verilir, bəli. Çünki sonradan onun fəsadları həqiqətən də ciddi ola bilər. Amma əgər dediyim kimi çənə sümüyündə çənə də belə deyək, yer varsa, bu normal çıxırsa, funksiya görürsə və təmizlənə bilirsə, bu zaman problem yoxdur. Amma implantologiyada sizin üçün onun çox böyük önəmi yoxdur. Belə başa düşdüm. Sadəcə sağlamlığına baxılacaq o dişlərin. İmplantologiya belə deyək, ağıl dişləri çəkilirsə onun yerinə bir mənalı şəkildə implant olunmur. Yəni? Ağıl dişləri çəkilirsə, onun yeri sadəcə boş buraxılır. Yəni, bu yanlış bir addımdır. Siz ağıl dişini çəkib yerinə implant qoyursunuzsə, bu artıq olmaması gərəkən bir şeydir. Aydın. Doktor, təşəkkür edirik. Siz sağ olun. Çox sağ olun gəldiyiniz üçün. Tamaşaçılarımıza vurğulayım. Uzman doktor Kamran Məmmədov, implantolog doktorumuz studiyamızın qonağı idi və biz bugün implantologiyadan danışdıq və onun ətrafında çalışdıq ki, tamaşaçılarımıza məlumat verək. Çox önəmli bir mövzudur və çox da həssas bir mövzudur. Müraciət etmək istəyənlər ekrandakı nömrələr vasitəsilə əlaqə saxlaya bilərlər. Bizə isə aylan zaman yekunlaşır. Siz isə özünüzə və dişlərinizə yaxşı baxın.